İsmayıllıda dipçəklərdə çatana bitkisi yetişdirən şəxs saxlanılıb. İsmayıl rayon polis şöbəsinin əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında həyata keçirdikləri tədbirlərlə narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan rayon sakini Əflatun Mirzayev saxlanılıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şəki Regional Qrupuna verilən məlumata görə, onun yaşadığı ünvanə baxış keçirilirkən dipçəklərdə əkib-becərdiyi 57 ədəd çatana bitkisinin şitləri aşkar edilib. Saxlanılan şəxs ifadəsində narkotik tərkibli bitkiləri bir ay əvvəl əkdiyini və aqrotexniki dadaqolluğu göstərdiyini bildirib. Faktla bağlı cinayətçi başlanıb, araşdırma aparılır.